Həmbəsli İnsani bərnaməsində xoş gəlibsiniz. Bu bərnamə ümidvaram ki, xoşça gəlsin və keçən bərnamələrimizdə həmçinin. Əgər söhbətiniz var, intiqadınız var, lütfən bizlə irtibatda olun. Şumara telefon aşağıda vardır. Bu şumara telefonumuzla təmas tutun. Bugünkü bərnaməmiz Xurdadın, başlayın Murdadın 9-da, 1399-da zəbt olubdur. Əziz tamaşaçılar, bugün bərnaməmizdə səltənət tələblərin, əziz pəhləvinin mövqeyyəti Doran hükuməti ilə və Doran Cümhurisnamin hükuməti ilə söhbət edəcəyik. Hətmən eşidibsiniz, səltənət tələblər harayda salıblar və xatiri salgərdi 40-cı ili dərquzəş və ölüm Məhəmməd Rıza Pəhləvi, Şahı Sabiq İran, Şahı diktator İran demək olar və deyirlər ki, hükumət Pəhləvidə vəziyyət yaxşıdır, müqayisə ilə Cümhurislaminin vəziyyətin və Pəhləvinin hükumətindən və həq bir canib istəyirlər, deyirlər ki, hükumət Cümhurislamı gedəndən sonra səltənət Pəhləvi təzdən gəlsin, yəni Şahın Şahı olsun. Bu söhbətlərlə icazə verin gedək qonağımızın sorağına. Cəlil-cəlili Üzvü Komiteyi Azərbaycan, Hizb-i Komitə Kargəri İran bizimləndir bu günləri və bu moriddə bizimlə söhbətə oturacaq. Cəlil-cəlili bərnaməyə həmbəsli insanləndirsiniz, bu bərnaməyə çox xoş gəlibsiniz. Çox təşəkkür edirəm, salam arz edirəm xidmətinizə, həmkarınızın xidmətinə və bu bərnaməni görənlərə. Cəlil-cəlili icazə verin bu söhbəti bu cür başlayaq ki, nə təfavütlər və şəbahətlər vardı? Vardı əlanda Cümhurislaminin soltəsinin altında və hükumət-i pəhləvinin səltənətin dövrəsində ki, bu cür səltənət tələblər həq və canib gəliblər və istəyirlər deyərlər ki, hükumət-i pəhləvi gəlsin. Cümhurislaminin dövrəsi ilə pəhləvi dövrəsi neçə zaviyələrdən, vaqən neçə zaviyə, müxtəlif zaviyələr, yüzlər zaviyələrdən müqayisə eləmək olar. Yəni, müxtəlif məsələ müqayisə eləmək olar ki, deyəsən, fərqləri nə nədir? Məsələn, deyə bilərsən ki, o zaman hükumət bir şahın əlində idi, bu zaman hükumət şahın əlində deyili, mallaların əlində idi, hükumət səltənətidir, bu zaman cümhuridir. İstəyirəm deyək ki, ənvai müxtəlif müqayisə eləmək olar. O zaman, məsələn, bunu da deyə bilərsən, o zaman mədrəsələrdə qızın oğlan baxam danışqalarda baxam bir kilasdaydılar. Cümhurislaminin zamanında arvatlar kişilər, hətta otobuslarda da ayrıdılar. O zaman deyə bilərsən ki, çadıra icbari deyildi, Cümhurislaminin çadıra icbaridir. O zaman deyə bilərsən ki, məsələn, bəzi zatlar, bəzi cavanlara, məsələn, nəcə paltar giyələr, filan azad idi Cümhurislamında, bunlar məmnudurlar. Çox zaviyyədən bərləsdə gəlmək olar. Bunda bunları gətliyəsən ki, o diktatorluq xəfəqanı ki, qorxuyor ki, Cümhurislamında var idi, Cümhurislamı səltənə zamanında var idi, şah zamanında var idi, Cümhurislamı eləyibmədi bu qorxunu camada yarada. O zaman xəfəqan o, sərkubu ki, şah bərqər eləmişdi və qorxuyu ki, cəhməti yaymışdı. Bunu da gələk, Cümhurislamı nəinki istəmir bu işlərə, Cümhurislamı zamanında bu ola bilmədi. Bunları da gəl müqayisə eləyəsən. Və çox saatlara baxsan, deyəsən ki, bəli, o zaman zahirən yox idi, bir cür məhdudiyyət ayı, məsələn ki, gəh namaz qılasan, məcbur elə adamları gəh namaz qılmasan, idarələrdə əqaidini soruşaraq filan, müzəddə yox idi, Cümhurislamada müzəddər vardı. Bunda bizzat da ki, vardı, bəli, diktatorluq var idi, hükuməti tək hizbi var idi, hükuməti şah, demələdi ki, rəstaxiz tənha hizbidir ki, İranda var gəh ola və ayrı hizblərdə icazə vermədi. Cümhurislamı da genə bir cür, Cümhurislamı da Cümhuri İslamı gəhamlı müsəlman olar, Cümhurislamı da qoşulu ayrı hizblərə icazə fəaliyyət vermir filan. Bu cür çox zatlar vardı müqayisə eləmək olar. Bunda tarixi bu cür müqayisə eləyə bilməsən. Tarixə biləsən, məsələn, necə ki, gəlib deyə bilək ki, Qacariya zamanından indinin zamanı fərqlənmədi. Çox zatları bərləsdə eləmək olar ki, fərqlənmədi. Tarix əvəz olur, o tərəfə gedir, bu tərəfə gedir, tarix əvəz olur. Bunda məsələyə ki, vardı indi bu səltənət tərəfə gəlilə deyirlər, istilər bunlardan istifadə eləyirdi ki, bəli, o zaman yaxçı idi, o zamana qəyəsək yaxçı olan mütadər və bu bir zatlı təvəxumdir, o zaman nə qəyd edilmək olar, nə də yaxçı olar. Bunlar, məsələn, söhbətlərimizdə vaxt olsa danışaraq ki, niyə ola bilməz bu zatlar və imkansızdır və yaxçı da ola bilməz. Bəli, bir iddia, bilə xərəb, bunlar gəlirlər, deyirlər ki,
Dövranı Pəhləvidə rifah var idi, mərdum ac dərdilər, imkanat var idi. Ələn söz söhbətlərdə dedim, bir həddə azadi puşiş var idi, azadi muzik var idi, cavanlar biləxərə şadırlar, bu cür biləxərə zaviyyə nişin var idi, hələbiyabad var idi, vəli ələn hələbiyabad kulli Tehranı 90 dərsət, 80 dərsət Tehranı tutur. Sizin cavabınız buna nə mənədir? Sizin nəzəriniz nə mənədir ki, bunlar deyirlər ki, bu şərait Pəhləvidə var idi, Ələn Cümhurislamıda yoxdur. Bu şərait deyirlər ki, əgər Pəhləvi də idamə versaydı hökumətinə, bu şərait 1399-da bu şəraiti görürük, bu şərait olacaqdı. 1345-də, 46-da, 1355-də, 56-da şərait 1396 ilə 98-dən fərq edir, bir cür zəyirəyək. Deyirlər ki, şəraiti ki, məsələn, Ruhanin var idi, Əhməd Nəcadın şəraiti ilə fərqi vardı. Yox, şərait ki, 1300, məsələn, 88-də var idi, 1398 ilə fərq edir. O zaman Cümhur İslami ilə də hökuməti Pəhləvini müqayisə edəsək ki, bu cür müqayisə edəkdir ki, salhayı məsələn 1320-1340 ilə fərqi vardı. 1388 ki, Qacariyyə zamanında 1310 ilə Kirizaşah zamanında fərqi vardı. Bu cür müqayisə edəyək. Camiələ qabağa gelir, təhvil tapır, əvəz olur çox zatlar. Məsələn, Cümhur İslamıda baxsaq deyəsən, məsələn, bunlarda təbliğalıq elə ki, Cümhur İslamı zamanında tamamı ustara, tamamı kətlərin, məsələn, bərqi vardı, məsələn. Çox kətlərin yolları, məsələn, zad olubdu, asfalt olubdu və vağan olubdu. Şah zamanında bir cür deyildi. Çox kətlərin, məsələn, bərqi, məsələn, asfaltın zada xəbəri yox idi. Ki, bunlar da baxasan. Mən istəmirəm burada nəticələm ki, Cümhur İslamı zamanında yaxşı olubdu. Çoxlu, məsələn, nasionalistlər buna da baxanda deyilir ki, Cümhur İslamı zamanında, Şah zamanında bizim atomuz adımız yox idi, əsləhəmiz yox idi. Cümhur İslamı bizə atoma da musallah edibdi. Bunlara da baxırlar. Mənim məsələ ki, vardı, biz bunları istəmirəm ki, müqayisə edək ki, hansı yaxşıdır, hansını intiqab eləyək. Ayrı bir şey də vardı. Nə Cümhur İslamının zamanı şərait ki, İranda xalqa zad eləyibdi, təhmil eləyibdi. Nə Şah zamanı şərait ki, xalqa zindəqana təhmil eləmiş, yaxşı idi. Şah zamanında da çoxları, məsələn, iş üstə iş axtarmağa durur da gedirdilər. Kuveytə, Şah zamanında da çoxları Azərbaycan şəhərlərindən, Kürdistan şəhərlərindən durur da gedirdilər. Uzaq yerlərdə, məsələn, Tehranda, Şirazda, İsfahanda iş tapaqlar, ya Kuveytdə iş tapaqlar. İştəfər işləyirlər. Şah zamanında da heç kəsin haqqı yoxdur. Bir kuşlərin intiqadı şaha eləyə, məsələn, hükumət Pəhləvi eləyə. Hər kəs eləsəydi savaş, biləfası sabah bazlaşdı, dəskil edirdi və mühakimə və zindanı və şikancı olurdu. Büdcətlər Cümhur İslamında var idi hələbi yabadları ki, inqilab hələbiyyatı yabadlardan qozandı şah zamanı və hükumət Pəhləvini səhəmini qurulədi. Və o diktatorluq ki, orada var idi, kifərəyi həmcə vardı da, hətta yox idi diktatorluq ki, şah bərqər eləmişdi. Onlar deyək, görək. Mutlaq, bunlar heç biri səltənət tələblərə həqqaniyyət verməz ki, məsələn, bəli səltənət tələblər, şəzəmarı şah həqqaniyyəti vardır, o dövrəni qəytək gətirək. Bu dövrə qəytməz. Hükuməti Pəhləvi, yəni hükuməti diktatorluq bir əqəlliyyət ki, hükumət edirlər, hər əqəlliyyət ki, hükumət edirsə camiədə əksəriyyət istismara seçəcəklər, əksəriyyətin zindəqanlığını cəhənnəmə döndürəcəklər və döndürüblər, necə ki, döndürüblər. Bu əqəlliyyət qalsaydı, bu rəftarla eləyəcəkdir ki, Cümhur İslamı edir adamlarla. Cümhur İslamı, bəli, İslama mütək idi, onlar da nasionalizmi İraniya mütək olacaqdı. Gecədir, heç kəs İranın əleyhinə, məsələn, danışsa, İranın təmamiyyəti ərzinin əleyhinə danışsa, hökmü edamdır, zindandır. Cümhur İslamı deyil, hər kəs İslamın əleyhinə danışsa, hökmü edamdır, zindandır. Onların da ideolojiləri bu ola biləcəkdir. Bunlar ixtilaflardır, fərqlərdir ki, görmək olar və təfavudun və təşabuhlardır ki, görmək olar ki, Cümhur İslamının vəziyyətində və dövrəsində və səltənət tələbələrinin dövrəsində vardır. Hizb-i Komünist Kargəri İran nə səltənət tələbləri, nə səltənətə etiqadı var və nə Cümhur İslamını istəyir sənəqin elə, Cümhur İslamını da qəbul eləmir. Nə hükuməti Hizb-i Komünist Kargəri İran istəyir gətirək və nə minəyə mötəqdir ki, mərdumə xilası və xoşbəxtlik gətirəcəkdir. Bətər xilası, bunu deyim ki, biz təbəqatı hükumət, yəni caməni bir əqəlliyyəti müftəxur, istismar eləyən sərmayədərlər, idarə eləyə bunu müxalifəyik.
Çe bu sermayedarlar İslam olurlar, çe nasyonalist İran olurlar. Fark edemez. Biz bunun taraftarı ki, camiada yaşayan insanların hamısı şehrvendi mutasavvil hu şehri olurlar ve caminin idarasında hamısı bir tür beraber sahim olurlar. Ve bunun yolu da budur ki, xalq müteşekkil olurlar, müttehid olurlar. Ve qabağında işçi təbəqəsi, kargər təbəqəsi ki, müteşekkildir karxanalarda, iş yerlerinde. Bunlar ki, müteşekkil olan, müttəhid olan, öz hizbilərini qurarlar və hizbi işi vardı, İranda hizbi komünist kargəri buna qoşulurlar və Cumhur İslamının sərini qurarlar və elam edirlər ki, bu cami azad camidir, tamamı şəhrvəndilər, bu caminin idarəsində bir əndazı bərabər şirkətləri vardı, həqləri vardı, şirkət edirlər və şurayı bir hükumət qurarlar. O camiada her şehrvendin, o biz şehrvendinlerinin beraber hakları vardı ki, özlerinin nümayende ilerler, balatarın sati idariye camiye, ta payintarın idariye camiye, sati idariye camiye. O da camiye idare edenlerin balatarın məqamlarının hukukları bir tane mütexassis karcilerin hukukuyla kamilince beraber olur. O da ki, onlar ki, vağar istedir, zatların ellerine işgeli camiye idare edebilirler. Onlar ki, intikab olurlar, neyin ki, bir xatırı pul idare olurlar ve dəramatları çox olurlar. Fəsada çəkilərlər. Xeyr, caminin idarə edənlərin tamamı yuxarıda, lap yuxarıdakı məqamların zədədə dəramatları gələk. Bir dənə mütəxəssis kargərin dəramatı bərabər ola və mütəxəssis kargərin dəramatı bəndazı ola ki, zindiqanlığın rifahda və asayişdə təmin eləyə. Yəni, bu cürlə ki, o zatların hamının hüququ aşağı ola. Bəhs budur ki, hamının dəramatı zindiqanlığı ve endazış imkanı vardı o camada təmin edersen, istandar hay beynəlməli icab edir ve təmin edersen, hamının zindiqanlığı ve endazıyı beraber təmin olur. Biz belə bir camanın tərəfdarıyıq. Cəzərli, İran dövlətmənd, sirvətmənd, pulli, mənabi, mədəni çox-çox imkanatı vardı ve şahid deyim dünyada birden, bu cür işlemeliyorsan birden 5000-ci rütbədə şahı sirvətmənlərin keşfərdir. Bu sirvətmənlərindən ayəndə İranda 2 dəqiqənin içində lütfən bu söhbəti bizə eləyiniz ki, zəmin, yəni məsələn, məlmus bir xanivadənin zindiqanlığından nə ittifaqlar düşəcək, iqtisadi lazdan və siyasi lazdan nə azadlıq, nə imkanat yaradacaqdır. Bu ikisini bizim 2 dəqiqədə lütfən eləyəsiz olacaqız. Bak, iki dəqiqənin üzrünə deyə bilirsən ki, adam öz zindiqanlıq, insanların, tamamı insanların kamil hakları ola, her ürəklərində her sözleri vardı azadana deyə bilirlər. Tamam insanların adam öz zindiqanlığı gəlir kamilən təmin ola. Bu camiyanı idarə edənlərin vəzifəsidir, tamam insanların, tamam şəhrvəndlərin hüququnu təmin edir. İranda belə dediğimiz üçün mənabə zirzəmini vardı, servətay əzim vardı, servətay təbii vardı. Ondan sonra 80 milyon cəmiyyəti vardı, nilikarı vardı ki, 80 milyon insan ehsiz elə ki, bu ev onların evlərdir, bu camiyə onların camiyədir, İran onların camiyədir, işlədirsə zindiqanlar yaxşı olur və çox işlədikdə zindiqanlar behtər olur və onlar İranı vaqan düzəldə bilərlər, bassaz edə bilərlər və İranı mürəffəh və vaqan şad bir camiyə yarada bilərlər orada. İki dəqiqənizdə deyə bilərəm ki, adam özü zindiqanlıq, hamının bərabər zindiqanlığı, hamı o camiyə gəh bərabər olar. Heç kəs, heç kəsə istismar eləməyə, zor deməyə, heç kəsə deməyə, niyə bu sözü dedin, sən bu sözü deyə biləsən, o sözü deyə biləsən, hamının haqqı olar ki, hər nə cür libas giyə, hər nə cür istir özünü bəyan eləyə, hər nə cür istir zindiqanlıq eləyə, 5 saat burada işləyə, 10 saat orada işləyə, ya məsələn, müəllim olar, gələk müəllimçilik eləyə, pərəstarlıq eləyə, gələk imkanat yaradırsan ki, insanlar hər caminin tamam fəaliyyətlərində imkanı dəxalətləri ola bilər. Yəni bu şəraiti ki, camidə yaradasan. Çox məmnun Cəncəlli söhbətlərdən istifadə elədik. Axır, vaxtımızın axırına yetişdik. Təşəkkür edirəm sizə. Əziz tamaşaçılar, bərnamə Həmbəsli İnsanı'nın bizimlə düz bugün və ümidvarım ki, bərnaməmiz xoşunuza gəlsin. Gələn bərnamə qədər xoşça qalın.